Kreditin qaytarılmasında hər hansı bir möhlət nəzərdə tutulurmu? Yəni gecikmə olarsa, məsəl üçün. Mən bir şey də onu qeyd edim ki, kreditin qaytarılmasında bir müddət var. Ümumiyyətlə, kreditin təhsil müddəti var. Yəni bu bakalavr üçün fərqlidir, magistr üçün fərqlidir. Kredit təhsil müddətində tələbədən kredit tələb olunmur. Həmin müddətə faiz hesablanmır. Müddəti bitirdikdən sonra tələbəyə 2 il vaxt verilir ki, o getsin işə düzəlsin və yaxud da hər hansı bir gəlir əldə etsin. Həmin müddət ərzində də tələbədən kredit tələb edilmir, faiz hesablanmır. Ondan sonra 10 illik bir müddət başlayır. Anuitet ödəniş vasitəsilə həmin ödənişləri artıq tələb etməlidir. Böyük bir məbləğ deyil və kiçik bir məbləğlə ifadə olunur. Əgər həmin 10 il ərzində möhlət müddəti də var, əgər tutaq ki, tələbə bakalavrı bitirib, magistratura səviyyəsini oxumaq istəyir, düşür həmin müddətə. Belə olduğu halda həmin kreditin qaytarılma müddəti uzadılır həmin müddət dövründə. Yəni ona icazə verilir ki, imkan verilir ki, o magistratura səviyyəsini oxusun və yaxud da hər bir xidmətə çağırılıb, ona həmin dövrdə də faiz hesablanmır, kredit tələb edilmir. Ola bilsin ki, xanımdır, ailə qurub, hamiləyə və doğuma görə məzuniyyətdədir. Həmin müddətdə ondan heç bir şey tələb olunmur, faiz hesablanmır həmin dövrə. Uşağı qulluğa görə məzuniyyət dövründə tələb olunmur. Ola bilsin, evdə əlili var, birinci qrup əlili və yaxud sağlam imkanlar məhdud şəxs var, ona qulluq edir. Həmin dövrdə də ona faiz hesablanmır, həmin dövr üçün kredit tələb olunmur. Yəni, kreditin müddəti bütövlükdə 20 il təxminən əhatə edir. Yəni, bakalavr üçün təxminən 18-20 il arasında dəyişir. Çünki bakalavrda normativ təhsil müddəti 4 ildə var, elə təhsil var, tutaq ki, tip təhsili daha yüksəkdir. Yəni, maksimum 20 ildir. Magistratura səviyyəsində bu 16-18 ildən ifadə olunur. Yəni, bu halda ona təbii ki, möhlət verilir.